Müğənni Sevda Yahyayevanın qaynanası Gülnara Bayramova gəlini haqqında danışıb. O, həkim olan oğlu Zakirin Sevda ilə evlənməsi prosesi barədə danışarkən maraqlı məqama toxunub. Oğlum telefonda bu Sevda mahnısını qoyub məndən soruşdu ki, tanıyırsan, kimdi oxuyan? Dedim ki, onu kim tanımır ki? Sevda Yahyayevadır. Dedi ki, hazırlaş. Arzuna çatdın. Bir həftə vaxt verirəm, elçiliyə gedəcəyik. İnanmadım. Sevincimdən məni ağlamaq tutdu.